Salam dostlar, bugünkü oyunumuz nömrələrin çağırılması oyunudur və mən bu oyunun qaydalarını sizlərə izah etməyə çalışacağım. Bu oyun zamanı sinif 3 və daha çox komandaya bölünür və start xəttinin önündə bir cərgə düzülmüş olurlar. Komanda iştirakçıları ardıcıl nömrələnir. Müəllim hansı rəqəmi qeyd edərsə, həmin nömrəli iştirakçılar müəyyən olunmuş məsafəni qət edib geri qayıdırlar. Hərəkəti düzgün, dəqiq icra etmiş iştirakçı komandasına bir xal qazandırmış olur. Nömrələrin çağırılması oyunu hərəkətin reaksiya tezliyini, yəni sürət qabiliyyətini inkişaf etdirir.